Son günlər sosial şəbəkələrdə özünü Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı kimi təqdim edən şəxsin insanlardan pul aldığına dair paylaşımlar edilir. İddia edilir ki, həmin şəxs daha çox paytaxtın Nəriman Nərimanov metro stansiyasının çıxışında taksilərə minir və bir qədər yol getdikdən sonra sürücülərdən pul tələb edir. Dövlət Təhlükəsizlik Xidməti əməkdaşı kimi özünü təqdim edib, sürücülərdən pul alan bu şəxsin kim olduğu məlum deyil. Son aylarda müntəzəm olaraq taksi fəaliyyəti göstərən şirkətlərin proqramları üzərindən komfort tipli maşınları idarə edən sürücülər bənzər hadisələrdən şikayətçidirlər. Bütün bu hadisələri birləşdirən isə eyni görüntüyə malik olan sərnişindir. Səliqəli geyimdə olan bu şəxs sürücülərdən müxtəlif bəhanələrlə, müxtəlif məbləğlərdə vəsaitlər alaraq aradan çıxır. Sürücülər Daxili İşlər Nazirliyinin ərazi üzrə polis bölmələrinə müraciət etdiklərini bildirirlər. Məsələ burasındadır ki, həmin şəxs və ya şəxslər öz əməllərini eyni ssenari üzərindən hələ də davam etdirirlər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirib ki, sözü gedən məsələdən məlumatlıdırlar. Məsələ ilə bağlı araşdırma aparılır. Nəticə barədə ictimaiyyətə məlumat veriləcək. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov yanvarın 5-də İsmayıllı şəhərində Heydər Əliyev mərkəzinin binasında İsmayıllı və Ağsu rayonlarının sakinlərinin qəbulunu keçirib. Nazir Heydərov mərkəzin həyətində ucaldılmış xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyub, əziz xatirəsini dərin ehtiramla yad edib. Sonra Fövqəladə Hallar Naziri tərəfindən qəbul edilən İsmayıllı və Ağsu rayonlarının sakinlərinin müraciətlərinin əksəriyyəti yerindəcə öz həllini tapıb, bir sıra məsələlərlə bağlı qanunvericiliyə uyğun dərhal zəruri tədbirlərin görülməsi barədə Nazirliyin aidiyyatı strukturlarının rəhbərlərinə tapşırıqlar verilib. Fövqəladə Hallar Naziri ilə yanaşı nazir müavinləri, Nazirliyin müvafiq baş idarə və qurum rəhbərləri də vətəndaşları qəbul edib. Qəbula gələn vətəndaşlar onların müraciətlərinə yerində və operativ yanaşılması üçün yaradılan şəraitə görə ölkə prezidentinə minnətdarlıq ediblər. Təbibdə ictimaiyyətlə əlaqələr işinin təkmilləşdirilməsi, kütləvi informasiya vasitələri ilə sıx əməkdaşlıq, ictimai nüfuzun yüksəldilməsi məqsədi ilə yeni departament yaradılıb. Yeni yaradılan İctimaiyyətlə Əlaqələr və Marketing Departamentinin tərkibində İctimaiyyətlə Əlaqələr və Marketing şöbələri fəaliyyət göstərəcək. Təbibin icraçı direktoru Vüqar Qurbanovun əmri ilə İctimaiyyətlə Əlaqələr və Marketing Departamentinin rəhbəri vəzifəsinə Zamirə Ədilova təyin olunub. O, bu təyinatadək təbibin İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili şöbəsinin müdiri olub.